Demək, bu gün sizlərlə uşaqlar keçəcəyik. Bir dənə sadə bir funksiya var. Enumerate funksiyasıdır. Dövrlərdə istifadə olunur. Onun haqqında məlumat verəcəm. Sonra klasslara aid 2-3 yəni nümunə var ki, maraqlı və uzun olan. Onlardan istifadə edəcəyik. Enumerate funksiyasını ona görə göstərirəm ki, həmin o klasslarda onlardan istifadə etmişəm. Əvvəlcədən onun haqqında məlumat bilməyiniz yaxşı olar ki, istifadə qaydasını tam belə anlayasınız, strukturunu anlayasınız və nəyə görə, necə istifadə edildiyini görəsiniz. Yəni belə bunlar xırda funksiyalardır. Çox istifadə edilmir. Sadəcə müəyyən layihədən layihəyə bizim qarşımıza çıxa bilər. Demək, enumerate belə yazılır. Strukturu belədir. Travel bir də burada start olacaq. Bu onun strukturudur. Ümumiyyətlə nə işə yarayır? Dövr zamanı həm indeks, həm də dəyəri əldə etməyə çalışır. Yəni belə bir faydalı funksiyadır. Table üzərində dövr eləyəcəyimiz bir iterasiyadır. Yəni list ola bilər, tuple ola bilər, string ola bilər. Startda indeksin neçə ilə başlamasını məsələn göstərir. Belə bir strukturu var bunun. Yəni belə göstərim. Bir də məsələn nümunə eləyək, sizlə görəcəksiniz. Məsələn belə adlar adında bir dənə siyahı yaradıram. Turan, Həsən, Vaqif. Bir dənə belə bir iterasiyamız var artıq. Bir dənə dövr yaradıram. Məsələn, mən bu adları çalışdırmaq üçün for x-in adlar elirdim. İndi belə bir şey edirəm. For x, bir də ad, 2 dənə dəyişən yaradıram. In, enumerate, adlar. Bu şəkildə. Elədim, iterasiyamı yazdım. Startı verməsəm də olar, yəni qalsın hələ ki. Print eləyirəm. F-string ataq bir dənə. X plus 1. X plus 1. Nöqtə. Burada da olsun ad. Demək, burada 2 dənə dəyişən verdik biz. X və ad. Demək, bu nə edəcək? Birinci indeksi götürəcək, ikinci də içindəki elementləri götürəcək. Biz dedik axı enumerate funksiyası həm indeksini, həm də dəyəri götürür. Yəni bu for dövründəki siyahı ilə bağlıdır. Yəni həm indeksi, həm də dəyəri götürəcək. İndi mən bunu niyə x plus 1 yazdım? Bilirik ki, bunların indeksi 0 Turandır, 1 Həsəndir, Vaqif 2-dir. Səliqəli görünsün deyə onların üzərinə 1 əlavə elədim. Məsələn, 1 Turan, 2 Həsən, 3 də Vaqif olsun. Bir dənə çalışdıraq, baxaq. Burada da nöqtə qoymuşam ki, maraqlı belə görünsün. Aha. O belə. Yəni, bu birinci yazdığımız bunun indeksini götürəcək, buradakı elementlərin. İkinci yazdığımızda onun elementin özünü, yəni dəyərin özünü götürəcək. Yəni, belə bir funksiyadır. Bunu, məsələn, dövrlə eləməyə çalışsaq, biraz, necə deyim, işimizi uzadacaq. List metodlarından falan gərək istifadə edək. Yəni, belə. İndi, məsələn, start verək. Startla da bir dənə nümunə işləyək. Məsələn, for i, məsələn, ad, vergül qoymaq yadımızdan çıxdı. In, adlar götürək elə yenə. Yox, adlar yox, enumerate vermək yadımızdan çıxdı. Adlar yazırıq. Bir dənə start atırıq. Bərabər olsun, məsələn, 100-dən. Başlasın 100-dən saymağa. Bura bir dənə qoşun kütəmizi qoyaq. Print də verirəm ki, i. Bura vergül də nöqtə də ata bilərik. Neysə, atmayaq. Bu qalsın belə. Bir dənə belə çalışdıraq. 100 Turan, 101 Həsən, 102 Vaqif. Bax belə. Startla da verəndə beləncə olur. Startsız verəndə default olaraq, yəni öz indeksini götürür. Startla verəndə biz onlara bir indeks veririk, bir sıra nömrəsi veririk. Belə. Aydın oldu? Bəli. Tamam. Aydın. Enumerate olmasa biz necə yazardıq? Gəlin ona baxaq. Məsələn, belə yazardıq. For, məsələn, in range, nə bilim, len verəcəkdik birinci adları.
Bir dəqiqə bura bilməyəcək. Sonra print eləyəcəkdik. Həm i-ni, həm də ki, adların list metodu kimi də belə indeksin. Все. Yəni enumerate olanda olmasaydı biz onu belə yazırdıq, düzdür? Yəni çalışdıraq. Vas 0 Turan 1 Həsən 2 Vaqif. Yəni bu daha məncə səliqəlidir. Daha məncə maraqlıdır. Həm də burada biz indeks sözümüzü də verə bilirik. Ya məsələn mən istəsəm bu 100-dən başlasın. İndi fikirləşin də i-ni vururam 100-ə ya da nə bilim nə edirəm, üstünə 100 gəlirəm və s. Ki biraz qarışıqlıq olardı. Düzdür? Bax. Aha. Все. Bu enumerate haqqındaydı. Bu haqda qısa bir məlumat işlədik. Məncə aydındır. İndi keçə bilərik artıq öz maraqlı nümunələrimizə. Class 1 kitabxana nümunəsi. Bunu keçən dəfə tək işləmədim. Həm də vaxt çox keçmişdi. Dedim elə bir yerdə sizlərlə işləyərik. Kitabxana nümunəsidir. Demək, bu haqda nə verək? Yəni, bu nümunədə nələrdən istifadə edəcəm? İstifadə edəcəm klasslardan, dövrdən, şərtdən, dictionary-dən. Biraz həm keçmişə yenə deyirəm, inteqrasiya edək, maraqlı bir nümunə çıxaraq ortaya. Dictionary-də kitabları saxlayacaq. Dövrlər bizə yəqin ki, yəni dövr üçün lazımdır. Şərtçi, yəni şərtdir, hansı kitabı götürmək istəyirsən falan filan kimi. Nəsə beləsən bir sadə nümunə deyil, amma uzun proqram eləyəcəm mən bunu. Yəni kitabxanada bir mövcud kitablar olacaq. Sən onları kitabları götürəcəksən ya alacaqsan, bunlara baxacağıq. Və yaxud da o kitabxanada o kitab yoxdurmu, vardırmı, bunu məsələn sorğulayacaq şərtlər. Belə bir adi, sadə nümunədir, amma inteqrasiya tərəflidir. Məsələn, klass istifadəçi adında bir dənə sinif yaradıram. Def init-lə, konstruktorumuzla bu funksiyanı tamamlayıram. Klassik. Self ad bərabərdir ad verək. Self alınan kitablar adında bir dənə list yaradıram. Dəyişən verə bilərəm də. Təbii ki, siz bilirsiniz ki, init-in daxilində verdiyim dəyişən bütün klass metodlarında, funksiyalarında istifadə oluna bilər. Burada bir dənə belə bir default dəyişən yaradıram ki, bu listdə biz nə edəcəyik? Kitabları saxlayacağıq. Def kitab al adında bir dənə funksiya yaradıram. Kitab al adında bir dənə funksiya yaradıram. Təbii ki, kitabın adı olacaq. Sonra kitabxanamızı qeyd edəcəyik ki, bu kitabxanada bu kitab varmı? Şərtimizi necə qoyuruq? If kitab adı əgər demək, kitabxananın kitabları içərisindədirsə, belə eləyək. İndi kitabxananı biz verəcəyik, demək, necə, ayrıca bir sinif kimi. Ayrıca bir sinif kimi kitabxana sinif yaradacağıq. Və onun da kitablar adında bir dənə dəyişəni yaradacağıq. Həmin kitablarda dictionary formasında eləyəcəyik. Kitablar. Bunu bu şəkildə verirəm. Bunu yadımıza saxlayın ki, kitabxana klass olacaq. Bura bir dənə şərh yazıram. Kitabxana klass olacaq. Nəzərimizdə olsun. Çünki başqa cür mən bunu belə yaza bilmərəm. Kitabxalar adında bir dənə list metodu yoxdur. Integer metodu yoxdur. Nə bilim, str metodu yoxdur. Amma bunu sinif olaraq yazsam, kitablar adında bir dəyişən yaradıb ona beləsinə müraciət edə bilərəm. Sonra lap istəsək bunu pas verib birinci həmin o kitabxana klassını da yarada bilərik ki, oradan istifadə edəcəyik. Məsələn, bunun daha yaxşı olar ki, indi belə eləyim. Pas verək. Bir dənə gəlirəm, elə birinci kitabxana klassını da yaradım. Belə daha şey geçsin. Yəni mən özüm yazanda məsələn belə yazıram. Init self kitablar. Həmin o qırmızı xətti görməmək üçün deyirəm.
pas verdim. Yəni bu sinifə hardasa indi birazdan gəlib davam edəcəm. Amma 2 dənə klassı, yəni bunu da hazır yaradım ki, çünki mən buradan istifadə edəcəm bu sinifin daxilində. Bunu da verdik. Biz kitablar yazırıq. Cinayət və cəza məsələn. Biraz adın Ə hərfi ilə yazsa daha yaxşı olur. Cinayət və cəza. Bu birinci keyimizdir. Bundan nə qədərdir? Məsələn, 3 dənədir. Bunu yazdım. Məsələn, Ali İngiliscə yazaq Nina and Nino yazın. Məsələn, bundan 2 dənədir. Neçə dəqiqə qoşaq, içəridə qoydum. İyi. Sonra məsələn nə kitabı yazaq bura? Bir maraqlı kitab olsun. İqtidarı yaza bilərik. Hakimiyyətin 48 qanunu o kitab. Ondan bir dənədir. Nəsə də yəni beləncə kitablar yaza bilərik biz indi. Qalsın indi burada dev. Bütün kitablar adında bir dənə funksiya yaradaq. Yəni kitabxanadakı mövcud kitabları görmək üçün. Bir dənə print verək elə həmin məsələ ilə bağlı. Drop-in atıram ki, kitabxanadakı mövcud kitablar aşağıda da dövr verirəm. For, ad, say. Bir dictionary-dən götürəcəyik deyə həm orada keyimiz olmalıdır, həm orada value'muz olmalıdır. Sizlə belə işləmişik. In self kitablar nöqtə items. Biz belə verirdik, yadımızda olsun. Print edirik. F ad. Yəni bu ad. Tre say. Ədəd. Tutun. Kənarda verək ki. Yəni filan kitabdan filan ədəddir. Bunu məsələn bizə menu kimi göstərsin. Bu hazır. İndi qayıdıram bura. Yəni bu şəklini. Bunu belirləyim. İndi gəlirəm bura. Yazıram kitabxana. Nöqtə. Kitablar artıq burada gəlir. Yəni sinifə aid olduğunu görürük biz. İndi başa düşdünüz mən niyə görə gəldim bu klası birinci işlədim? Çünki bundan istifadə edəcəksə bu hazır olmalıdır. Hələ ki bir problem yoxdur ki, sual falan. Xeyr, mənim yox. Tamam. Kitablar və Aydın. biz demək nə edəcəyik? Biz indi kitab alırıq. Birincisi kitab həmin kitabxanada olmalıdır. İkincisi də ki, həmin kitabın sayı, yəni sıfırdan böyük olmalıdır, düzdür? Bu kitabxanadır. Kitabxanadan kitablara gəldik. Artıq bir dənə diktin içindəyik. Mən bunun sayına çatmaq üçün nə edirdim? K'in adını yazırdım da, düzdür? K'in də adı kitab adıdır. Kitab adı. Məsələn, mən gələcəm kitabxanadan kitablar içərisində iqtidara keçid eləyəndə cavab 1 gələcək, düz idi. Beləncə yadımızda qalıb da. Burada yəqin ki bir qaranlıq qalmadı bizə. Yəni normal olaraq real həyatda fikirləşin, kitab almaq istəyirsən, birincisi o kitab kitabxanada olmalıdır. Və yaxud da kitabxanada elə bir kitab olubsa da bazada, həmin kitabdan qalmalıdır. Neçə dənə qalıb? Məsələn, burada məsələn bizim kitabxanamızda olmuş kitablardır. Bir dənə bundandır, 2 dənə bundandır, 3 dənə bundandır. Əgər indi birin alıbsa, məsələn, Vaqif, artıq Həsən gəlib ala bilməyəcək iqtidarı. Ona görə kitab adı burada nə olmalıdır? Kitab adı deyəndə həmin kitabımızın sayı nə olmalıdır? Sıfırdan böyük olmalıdır. İndi gəlirik aşağı. İlk kitabxana, hər şeyə bir dənə diqqət edirik, düz yazmışıq. Burada elə ki bir problem yoxdur. İndi bu self alınan kitablar var idi. Self alınan kitablar. Orada bir dənə append eləyirik. Append eləyirik nəyimizi? Kitabımızın adını. Əlavə elədik.
Sonra kitabxana klassına gəlirik. Oradan kitabların içərisinə gəlirik. Həmin kitabın adını qeyd edirik və həmin kitab adını qeyd edildikdən sonra təbii ki, biz buradakı sayılara çatırıq. Həmin sayılardan bir vahid çıxırıq. Bir vahid çıxırıq ki, hər dəfə dövr yenilənəndə o, belə deyək, kitab sayına uyğun şəkildə bizə bölüşdürsün. Yəni orada bir problem yaşamayaq. İndi print verək ki, filankəs filan kitabı aldı da. Bunu da məsələn ekranda görsədək. Ki f self ad bir dəqiqə. Self ad kitabı aldı. Aldığı kitabı da qeyd edirik. Kitab adı. Все. Bu funksiyanın daxilində də elə bu şəkildə verək. Bu bizim ifimizdir. Else-miz nə olacaq? Print verəcək ki, filan adlı məsələn kitab qalmayıb. Kitab adı mövcud deyil. Və ya bitib. Yəni bu adda ya kitab yoxdur, ya da ki qurtarıb, bitib. Bu da belə. İndi str funksiyasından da istifadə edək. Str funksiyası bilirdik ki, nə üçündür? Obyektin mətnini ekrana yazdırmaq üçün istifadə edirdik. Return versin məsələn nə? String ilə verirəm ki, self ad və onun aldığı kitablar. Hər obyekt üçün ayrıca gəlsin. Yəni, məsələn, Vaqif üçün bir dənə obyekt yaradacaq, Həsən üçün bir dənə obyekt yaradacaq, Turan üçün bir dənə obyekt yaradacaq. Gəlib orada kitablar alacaq və aldığı kitabları da bu şəkildə ekranda görəcəyik. Kitablar. Bir dənə dict mötərizəsi açırıq. Bunu ataq, join ilə istifadə edək ki, vergüllə ayırsın. Join ilə istifadə edirik. Save, bir dəqiqə. Dənə bu hissəyə diqqət edin, görün buradan nəsə səhv eləməmişəm. Gəlin bunu 2 dırnaqda yazaq. Yenə qarışmasın, çünki ortada bir dənə də dırnaq var. Hə, artıq o rənglər gördünüz ki, öz yerinə gəldi. Save, alınan kitablar. Bir dənə uşaqlar gözləyin. Evdən zəng gəldi, cavab ver. Hə, tamam. Hə, demək, burada bizim üçün nə gələcək? Məsələn, Vaqif üçün bir dənə klass obyekti yaratmışıq. Artıq həmin obyekti biz çağıranda gələcək Vaqif aldığı kitablarda məsələn bulardır. Nə qədər kitab alıbsa, belə deyək, həmin o aldığı kitabları biz ekranda görəcəyik. Bu da belə. Hələ ki bir problem yoxdur. Baxın, bir dənə bütün kitablar adında dəyişik funksiyamızı yaratmışıq. İndi bir dənə məsələn obyekt yaradaq. Turan adında bir dənə obyekt yaradacağam. İstifadəçi sinifini çağırıram. Vergül qoyanda burada məndən adı soruşacaq. Deyirəm ki, Turan olsun elə adı. Məsələn, Vaqif adında bir istifadəçi Vaqif olsun. Bir də Həsən adında bir dənə istifadəçi obyekt yaradıram. Onun da adı Həsən olsun təbii ki. Hamı üçün bir dənə obyekt yaratdım. İndi kitabxana adında bir dənə obyekt yaratmalıyam. Bunu lap ingiliscə yaradaq, library eləyək. Adlar qarışmasın. Kitabxana sinifini çağırıram. Bura heç nə daxil eləməli deyiləm, olsam self verilib. Bu şəkildə prosta çağıraq ki, bundan istifadə edəcəyik biz. Və kitabxana, yəni librarydən bu funksiyanı çağırıram ki, ekrana mövcud olan kitablar gəlsin. Bütün kitablar. Printdən vermişik biz bunu. Bu da öz yerində.
İndi istifadəçilər kitab alsın. İstifadəçilər kitabımızı alsın. Başlayaq. Məsələn, Turan kitab al funksiyasını yazıram. Hansı kitabı almaq istəyir? Cinayət və cəza adı eyni ilə yazmaq lazımdır ki, problem olmasın. Kitabxanamızı qeyd edirik. Hansı kitabxanadan? Burada deyir ki, qeyd edilir. Library kitabxanasından. Məsələn, siz fərqli-fərqli kitabxanalar yaza bilərsiniz. Mənim Şirvan kitabxanası, Atayurdu zad yarada şey eləyə bilərsiniz, qeyd eləyə bilərsiniz. Məsələn, Vaqif də kitabı alsın. Demək, bu klaviatura nə? Vaqif məsələn hansı kitab almaq istəyir? Ali and Ninonu alsın Vaqif. Bunu da məsələn kitabxanamızı qeyd edirik, library. Yəni hardan alacaq? Sonra məsələn Həsən də kitab alsın. Həsən də iqtidarı alacaq. Psixoloji əsər oxumaq istəyir Həsən. Library qeyd edirəm. Sonra mən də bəyəndiyim kitab olduğu deyə mən də məsələn həmin kitabı almaq istəyəcəm. Ki iqtidar library. Vəsə. İstifadəçilər artıq getdilər kitabxanaya kitabları almaq üçün getdilər. Bundan sonra bir də library'mizdən bütün kitablar funksiyasını çağırıram ki, kitab alınandan sonra hansı kitablar qaldı artıq onlara da bir də baxaq. Sonra da obyektləri çap edəcəyik. Print məsələn Turan, print Vaqif, print Həsən. Vəsə. Yəni istifadəçilər yaradıldı. İstifadəçilər kitab almağa getdi. Kitab alandan sonra da həmin istifadəçiləri çap edəcəyik. Bu bəs edəcək bizə. Print Həsən, print Vaqif. Artıq burada da çap edəndə ekranımıza nə gələcək? Bu hardadır? Bax. Burada yaratdığımız STR funksiyası gələcək. Burada nə olacaq? İstifadəçilər gedəcək. Bunu istifadə edəcək, yəni bunu çalışdıracaq. Buradan cavablar bizə ekrana gələcək. Burada da obyektlərimizi yaratmışıq. Bu da funksiyanı, yəni burada nə qədər bizdə say olduğunu onu göstərəcək. Bu da belə. Bura qədər bir problem var. Mən burada sizə bir şey göstərəcəkdim. Bir dənə yadıma salım. Hələ ki bir problem yoxdur. Bir dəqiqə. Fikrimdən necə çıxdı? Bax burada uşaqlar, mən burada 2 dırnaq qoydum. Bunlara diqqət edin. Çünki ortada bir dənə dırnağı istifadə etmişəm. Sən tək dırnağın içində sən onu istifadə edə bilmirsən. Sən deyək ki, bir dənə onu qeyd edeyim. Mən sizə demişəm əvvəldən. Sən tək dırnağın içində salam məsələn L-i tək dırnağı ala bilmirsən gördüyünüz kimi. Sən bura istəyirəm ki, L-i belə yazım. Sən bunu eləyə bilmirəm, amma 2 dırnaq qoysam burada bir problem olmur. Yəni bu ekrana yazılacaq. Yəni 2 dırnaqla yazın ki, siz o tək dırnaqdan da istifadə edə biləsiniz. Heç nə onu demək istəyirdim. Bayaqdan ağlımda qalmışdı. Dən çap edək. Kitabxanadakı mövcud kitablar Cinayət və Cəza 3 ədəd, Alinina 2 ədəd, İqtidar 1 ədəd, Turan kitab aldı Cinayət Cəza, Ali və Nino mövcud deyil və ya bitib, Həsən kitab aldı İqtidar mövcud deyil və bitib. Bir dəqiqə, mən burada Ali və Ninonu Ali and Nino. Bəlkə də adın səhv yazmışam. Bax burada bir dənə bu şeydir, boşluğun probleminə görə Vaqif, Ali və Ninonu ala bilməmişdi. Təzədən yaradaq. Kitabların sayı gəldi. Turan kitab aldı Cinayət Cəza, Vaqif kitab aldı Ali və Nino, Həsən kitab aldı İqtidar. İqtidar mövcud deyil və ya bitib. Artıq Turan iqtidarı almağa gedəndə Turana bunu deyəcək oradakı kitabxanaçı. Sonra bizə gəlir yazır. Kitabxanadakı mövcud kitablar Cinayət və Cəza 2 ədəd qalıb, Ali və Nino 1 ədəd qalıb, İqtidar 0 ədəd qalıb. Turan Cinayət və Cəzanı alıb, Həsən İqtidarı alıb, Vaqif də Ali və Ninonu alıb. Bu da belə. Proqramımız aydındır.
Bir problem olmadı ki. Her şey qaydasında başa düşdük. Aydındır mən. Tamam. Məncə Aynen. maraqlı proqramdır. Yəni beləsinə qəşəng işlər çıxarmaq olar ortaya. Bu da belə. 40 line. 40 sətirlik bir dənə beləsinə bir klassla proqram yazdıq. Sonra demək ağımda bir dənə də nümunə var. İstəyirəm quiz proqramı bir dənə yazaq sadə sizlə. Yəni class 2 nümunə quiz proqramı yazaq sizlə. Bu da biraz uzun olacaq, amma vaxtımız var. Birinci nümunəyə 25 dəqiqə gedib hardasan. 25 dəqiqə deyir, hardasa bir 17-18 dəqiqə. Çünki əvvəl də enumerate izah elədik. Orada bir vaxt getdi. Demək, burada bizim 2 dənə sinifimiz olacaq. Bir suallar adında sinifimiz olsun, bir də quiz adında sinifimiz olsun. Suallar adında sinifimizi yaratdıq. Bunun konstruktorun işə salırıq. Burada nə olacaq? Sual olacaq, cavablar olacaq və doğru cavab olacaq. Bu belə. İndi self, məsələn, sual bərabərdir sual, self, cavablar bərabərdir cavablar. Bunlar yazır self, doğru cavab. Doğru da yaza bilərik, fərqi yoxdur. Doğru cavab bərabər olsun. Bir dəqiqə. Doğru cavab olacaq. Bu belə. İndi bizim bir dənə göstər adında bir funksiyamız olacaq. Yəni sualları ekranda göstərən bir proqram. Ona pas verək. Qalsın elə ki. Sonra def yoxla adında bir dənə metodumuz olacaq. Ona da bir dənə pas veririk. Keçək ikinci klassımızı yaratmağa. İkinci klassımızda bu cür olacaq. Class quiz. Əgər bir belə deyim, siz də bir dənə proqram yazasınızsa, orada 2-3 dənə məsələn sinifdən istifadə edəcəksinizsə, siz də belə eləyin. Birinci sinifləri yazın, yaradın. Nə bilim, oradakı metodları qeyd edin, dəyişənləri qeyd edin. Əgər bir-biri ilə bağlıdırsa, yəni bağlı olduğu sinifi tamamilə qurtarın ki, sonra keçin. Belə. Salam, hər vaxtınız xeyir. Bir dənə Səid, yəni vaxtla bağlı problem yaşadı. O da gələn dəfədən həll olacaq. İş vaxtına düşdü deyə başla bilməyim. İndi yenə bunun da öz konstruktorunu çağırırıq. Burada heç nə verməyə ehtiyac yoxdur. Self nöqtə suallar adında bir dənə dəyişən yaradıram. List buraya yığacam. Self xal adında bir dənə dəyişən yaradıram. 0 verirəm. Oldu. Burada da cavab verdiyimiz hər suala görə bizim bir xalımız olsun. Bir quiz proqramıdır deyə. Def sual əlavə et adında bir dənə funksiya yaradıram. Əlavə et. Yəni sualları yazıb hara əlavə eləyəcək? Bu suallar listimizin içərisinə əlavə eləyəcək. Self suallar. Bura bir dənə sual yazaq ki, nəyə əlavə eləyəcək? Sualı əlavə eləyəcək. Nöqtə append eləyirəm sualı. Bu da yerində. Def başla adında bir dənə funksiya yaratdıq. İndi bu da burada paskda qalsın. Bir dənə bu hissəni keçək, düzəldək, sonra gələcək ora təzədən. Başda da artıq quiz başlayır, sən sualları əlavə edirsən və başlayır nə etməyə? Doğru cavab, yanlış cavab onları yoxlamağa.
Bu strukturu hazır edəndən sonra da keçək məsələn həmin hissəyə. Göstər hissəsində nə olacaq? Print drop n-lə verək. Drop n-lə verək nəyi? Suallarımızı elə. Suallarımızı drop n-lə verək. Yəni hər alt sətirdən bir birləşdirsin nəyi? Save sualı. Join eləsin də, yəni bildiyimiz bu həmin joindir. İndi enumerate-dən istifadə edək, məsələn sizlə i və cavab. Yəni birinci sualın nömrəsi falan zad gəlsin odur. Yəni bir mən sizə göstərmişdim də 1 2 3 kimi nişanlansın falan kimi. Yəni olardı. In enumerate. Bizim indi iterasiyamız nə olacaq? Cavablar olacaq. Cavabları bir list eləyəcəyik ki, orada doğru cavabları yerləşdirək. Startı da ki 1-dən veririk. Yəni start bərabər 1 də yaza bilərsiniz, 1 də yaza bilərsiniz. İndi o problem deyil. Yəni 1-dən başlayacaq. 1-in məsələn cavabı budur, 2-nin cavabı budur, 3-ün cavabı budur. Print eləyək. Heç bunu 1 verməyib, sonra burada i plus 1 də eləyə bilərsiniz. Yəni tamamilə sizə qalıb. Yəni prosta bu cür də yazılış var deyə mən dedim beləsinə də görün. Nöqtə cavab. Bu cavab doğru cavabları göstərən funksiyamızdır. İndi yoxla funksiyamızı yaradırıq ki, bu da sualın belə deyə cavablarını yoxlayacaq. Return verək. Set cavablar. Demək. Burada biz bir dənə seçim adında bir dənə dəyişən yaradacağıq ki, biz hansı variantı seçdik. Yəni indi variantlar da məsələn qeyd edəcəyik. 1 2 3 kimi falan kimi. Yəni belə. Yəni 1-4 arası bir dənə seçim edəcəyik. Bu seçimdən də burada istifadə edəcəyik. Başlada istifadə edəcəyik. Seçimimizdən bir vahid çıxaq. Seçim minus 1. Seçimimizdən bir vahid çıxaq. Yəni indeks olaraq çıxırıq ki, düzgün göstərsin. Seçimimizi string eləyəcəyik. Ona görə lower veririk. Yəni cavabın belə deyək, bir cavabı hər cür yaza bilərik də. Nətər deyim, böyük hərflə də, kiçik hərflə də yaza bilərik. Nə bilim, böyük A, kiçik A da yaza bilərik. Bunu lower eləsin və müqayisə eləsin doğru cavabın lower ilə. Self doğru. Self doğru vermişəm də, heç bir şey lower ilə. Yəni doğru cavab nədirsə, onu da kiçik hərfə çevirəcək. Bizim yazdığımızı da kiçik hərfə çevirəcək və müqayisə edəcək bunun return-da. Əgər true-dursa, elə doğru bir nəticə də verəcək. Sonra mən burada yoxla funksiyasından istifadə edərək xalımı bir vahid artıracağam. Onda məsələn aşağıdakı funksiyada istifadə edəcəm. Aşağıdakı funksiyada bu def yoxladan istifadə edəcəm. İndi gələk bura. Bunu yazıram bura. Ya mən harda şərh eləmişdim ki, biz onu istifadə edəcəyik. Şu nəsə fikrim qordu, başım qarışdı. Məsələn, burada yazaq istifadə edəcəyimizi. Başla funksiyasında lazım olacaq. True verəndə artıq, məsələn, return vermişəm də, burada və şərt verdiyimə görə comparison. Bunun cavabı bool tipində, yəni true və olacaq deyə mən hər hansısa bir vəziyyəti yoxlaya biləcəm. Artıq mənim funksiyamın cavabı true olanda, məsələn, filan əməliyyat həyata keçsin. Yəni bunu bu cür anlayın. Yəni yoxsa return-da fikirləşərsiniz ki, bu nəyə qaytaracaq? Təbii ki, ya true qaytaracaq, ya da false qaytaracaq. Yəni sənin cavabın ya doğrudur, ya da yanlışdır. Bu da bir dənə maraqlı beləsinə bir görünüş olsun deyə. Maraqlı görünüş. Mən bunu nəzərdə tutmamışdım. String-ə dırnaq qoymağı yaddan çıxdım. Dırnaq qoyuruq. Maraqlı bir dənə beləsinə. Görək ki, quiz başladı deyə bir şey deyək. Məsələn, elə bilirəm ki, simmetrik oldu. Random yazsın, amma oxşayır. For sual in self suallar. Yəni, sualları biz sonradan daxil edəcəyik bura.
Eğer bizim verdiğimiz sualların içindədirsə, sualı göstər. Sualı göstər. İndi sualı göstərmək üçün demək, göstər yazanda da bu funksiyada gəlir kakraz. İndi bu sinifləri bir-birinə əlaqələndirəcəyik də təbii ki. Bir-birinə əlaqələndirəcəyik. Ona görə burada hələ ki adlar çıxmır. O da problem, narahat olmayın, yaşamayacaqsınız. Try exceptdən istifadə edək bir dənə lap. Bizim işimizi asanlaşdırsın deyə. Seçim verirəm. Seçim babı buradakı seçimdir. Biraz inteqrasiyalı modeldir. Bax, 2 dənə sinifdə ikisinin də əlaqəsi var bir-biri ilə. Buna diqqət edin. Int input. Deyirəm ki, cavab 1-4 və bir dənə də qoşu nöqtə. Seç. 1-dən 4-ə kimi cavabları seçəcəksən. Sonra həmin o sual yoxla var. Sual yoxla. Ano, hə. Seçimimizi ora qeyd edirik və sualımızı yoxlamağa başlayır. Sualımızı yoxlamağa başlayacaq. Bura bir dənə qoşu nöqtə ataq. Əgər bu sual yoxla, belə dediyimiz kimi true false olur da. Əgər bu true olsa, bura bir dənə düzgün mesajı gəlsin. Düzgün. Əks halda false olacaq da, yəni. Dəqiqə mouse'unu, hə. Əks halda false olacaq. Orada da bir dənə else atırıq. O else atmazdan əvvəl xalımızı da bir vahid artıraq. Yəni doğru olduğunu artırırıq. Sualı neçə balla qiymətləndirirsə, o cür artıra bilərsiniz. Else-yə atırıq ki, print səhv cavab. Bunu da belə verdik. Bu da öz yerində qalsın. Exceptimizi qeyd edirik. Exceptimizdə nə problem ola bilər? Yanlış seçim ola bilər. Məsələn, 1-dən 4-ə qədər deyil də 5-6 kimi yazsaq, o seçimlər ola bilər. Yanlış print verməyə yadlanızda. Yanlış seçim. Məsələn. Cavab 1-4 arası olmalıdır. Mən variantları 1-4 kimi qeyd edəcəm. 1-4 arası olmalıdır. Bir də ümumi olaraq for dövrünün altında print verirəm ki, f-stringlə. Demək, quiz bitdi. Quiz bitdi. Topladığınız bal. Yəni qoşu nöqtə verirəm. Self hal yazmışıq da biz ora. Elə. Bunu lap bölək sualların sayına. Bunu bölək sualların sayına. İndi nə qədər sual yazmışıqsa, yəni o normalda eləncə olur. Məsələn, 3 dənə sualdır, ikisi doğrudursa, bizim topladığımız xal yəni 2/3 kimi hesablansın. Yəni o cür hesablansın. Yəni 2 xal kimi yazmayaq. Yaxud da elə də yaza bilərsiniz, belə də yaza bilərsiniz. Gəlin məsələn bunu bölmə ilə ifadə edək, görək necə olacaq. Len self sual. Necə də gəliyəndə mötərizə qoymadıq. Self suallar. Yəni ümumi sual sayına bölsün bizim toplam xalımıza. Bu şəkildə ekrana bir şey çıxaraq. Hə, artıq nəhayət bu uzun quiz klassını da yazdıq, bitirdik. İndi başlayırıq obyektləri yaratmağa. Obyektləri necə yaradacaq? Biz obyektləri suallar klassı üzərindən yaradacağıq birinci. Suallar klassına aid obyektlər yaradacağıq və həmin obyektin içində də suallarımızı qeyd edəcəyik. Suallar. ChatGPT-yə kəşfləyərdik, bizim maraqlı suallar yazardı çoxluca. İndi ən azından bir 2-3 dənəsini özümüzdən yazaq. Tez şəkildə. Məsələn, nə verək? Deyək ki,
Məsələn, Python hansına daha çox uyğundur? Hansı tipə deyək yaxşı, hansı tipə daha çox uyğundur? Bu sualımızdır. Sualı verdik. Sual işarəsini qoyaq. Vergül qoyandan sonra bax burada bizdə cavablar var. Sualı yazdıq, cavabları yazdıq. Bir də vergül qoyub doğru cavab yazacağıq. Və burada da özü bizə göstərəcək. Deyir ki, məsələn, cavabları yaz. Cavablara nə aiddir? Məsələn, markup proqramlaşdırma dili ola bilər. Scripting ola bilər. Hardware ola bilər. Nə bilim, SQL ola bilər. İndi burada bir dənə vergül qoyuram. 4 dənə variant oldu da. 1, 2, 3, 4. İndi doğru cavab yazıram. Doğru cavabımızdan olacaq scripting. Python skriptləşdirmə proqramlaşdırma dilidir. Yəni o dillərə aiddir. Bunun çünki skriptlər yazılır. Xüsusi alətlər, toollar yazılır. Sonra elə ikinci sualı lap tərəzəmizi qoymaq yaddan çıxdı. Hə. İkinci sualımızı lap elə şeydən götürək. Pythonun özündən götürək. Məsələn, hansı tip loopdur? Loop bilirik də nədir? Dövr. Bir sual var uşaqlar. Sual olduqca deyin. Yəni mən burada yazıram dalbadal tez bazar proqramı başa vura bilək deyə. Sizin sualınız olduqca deyin. While nə bilim def verə bilərik. Sonra 3 dənə verdi. Bir də input verək də indi sual yazırıq özümüz üçün. Burada da gəlirik vergül qoyuruq. Doğru cavab yazırıq ki, məsələn while'dır. Bu da öz yerində. Məsələn S3 bir dənə də sual yaradırıq. Pythonda məsələn siyahı hansı simvolla yazılır? Pythonda siyahı hansı simvolla yazılır? Sualımızı yazdıq. Keçirik vergül qoyuruq. Burada da nə edirik? Cavablarımızı qeyd edirik. Birinci cavab bu. İkinci cavab məsələn bu olsun. Üçüncü cavab bu olsun. Dördüncü cavab da verək, nə bilim belə bir şey. Sonra da vergül qoyuruq. Doğru cavabı məsələn qeyd edirik. Vəsə. 3 dənə sual hələ ki bəsdir. İndi siz nə qədər yaradacaqsınızsa o cür həll edərik. İndi quiz adında bir dənə obyekt yaradıram. Quiz sinifini çağırıram. Burada sual əlavə et funksiyası var idi bizim. Bax, burada mən sual parametri yerinə S1, S2, S3 yazacağam ki, bu sualları əlavə eləsin və hara əlavə olunacaq? Self sualların içərisinə əlavə olunacaq. Quiz sinifinin konstruktor funksiyasının daxilinə. Onu necə edəcəyik? Quiz nöqtə sual əlavə et S1 quiz nöqtə sual əlavə et S2 quiz nöqtə sual əlavə et S3. Bax, bu da belə. 3 dənə sualımızı əlavə elədik. Obyekti yaratdıq və sualları əlavə elədik. Demək, S1, S2, S3 suallar sinifində yaratdığımız bu obyekt, sual əlavə et funksiyasının köməyi ilə quiz klassının konstruktorunda yaradılmış suallar dəyişəninə əlavə edildi. Bax, buradakı alqoritma beləsinədir. Bu ardıcıllıqla əlavə edilib bu. Vəsə, sualları əlavə elədik, artıq quizə başlaya bilərik. Quiz nöqtə başla. İndi quizi başlayacaq. Quizi başladığında nə baş verəcək? Bir dənə beləsinə bir dənə mesaj gələcək. Sual dəyişənimiz sualların daxilində fırlanacaq. Yəni bu bildiyimiz for i in range-dir də, for x in range. Yəni həmin oradakı i-dir, x-dir. Sual qoymuşam mən onun adını. Sualların içərisində fırlanacaq və nə edəcək? Sualı göstər funksiyasına gedəcək. Göstər funksiyasından demək nə olacaq?
bu həmin bu funksiya ekrana çıxacaq. Belə deyək, bir suallar, bir də cavablar. Bax, burada bu hissəyə bir dənə baxın. Self cavablar, self suallar. Bu sual, bu cavab. Всё. Bax, bu ikisini birdən başlayaraq nömrələyəcək cavabları sualı göstərəndən sonra. Bu belə. Sonra try-exif-lə bizdən int input, yəni variant olaraq yoxlamağa çalışacaq ki, yəni sizə hansı variant doğrudur, onu məsələn yoxlayacaq. Bir də burada bax göstər funksiyasında self sual var. Self sual. Həmin o sualı belə deyək, ekranda göstərsin. Bax burada bu sual hansı sualdır? Həmin o sualdır ki, biz onu quiz proqramında suallar dəyişənin daxilinə atdıq. Bax, burada belə güclü inteqrasiya var. Bunları bir dənə dərk edin. Bir dənə proqramımızı çalışdıraq, görək nəyisə xəta eləməmişik. Python hansı tipə daha çox uyğundur? Məsələn, yazıram 2, düzgün. Hansı tip loopdur? 2, while. Pythonda siyah hansı simvolla yazılır? Quiz bitdi, topladığınız bal 3-də 3. Bax, belə. Heç mən burada bölmə yox. Mən bunu belə eləmişəm. Bölmə eləmək üçün mən bunu gərək ümumi olaraq bir dənə dictionary içərisində yazmışam. Heç bölməyə ehtiyac yoxdur. Yəni 3-dən 3 nə qədər sualdan neçə dənə doğru sənin cavabın oldu. Təzədən məsələn çalışdıraq. Python məsələn buna yazım səhv cavab. Bunu düz yazaq. Bunu səhv yazaq. Quiz bitdi, topladığınız bal 3-dən 1. Belə baxıram, yəni heç bir problem yoxdur. Drop n vermişik, hər dəfə məsələn bir dənə boşluq buraxır, bizim üçün sual təzədən yazır. Sonra alt bal 1, 2, 3. Bunu enumerate-də birdən dedik ki, sualları, sualın cavabların belə deyək, nömrələsin. Baxın, indi gəlin bir dənə qaydaq. Göstər funksiyası hanı göstər funksiyası? Drop n-dir, bir dənə buraxdım, məsələn, suala plus self sual. Self sual, həmin bu self sual, bax, budur. Bu S1-də yaratdığımız var ya, bax, bu. Budur. Sən artıq obyektin daxilində, bir dənə obyektin daxilində konstruktora sual vermisənsə, artıq həmin S1 işə düşürsə, S1-in self sualı ekranda görünür. Məsələn, hansı tip loopdur? Nə bilim, Python hansı tipə daha çox uyğundur? S1-in sualı ekranda görünür. Sonra enumerate-in vasitəsilə biz cavabları göndəririk. Self cavablar. Həmin self cavablardır ki, bax, biz burada yazmışıq. Biz onu burada yazmışıq. Sonra həmin o doğru cavabını, həmin o doğru cavabdır ki, biz onu yenə də suallar sinifinin daxilində yazmışıq, scripting. Nə olsun ki, bu sualları biz quizin içərisinə əlavə edirik. Quizin içərisinə ona görə əlavə edirik ki, biz həmin o quizi başladanda həmin suallar üzərində yoxlama əməliyyatlarını aparsın. Məsələn, sualı göstər funksiyasını orada çağıraq. Nə bilim, sualı yoxla funksiyasını orada çağıraq. Necə deyim, əlaqələndirməmizi bu şəkildə edək. Amma əsas məsələ dediyim kimi, bax, buradan başlayır. Biz onları suallar sinifinə əlavə edirik. Elə bir obyektdə yaradırıq. Həmin o obyektin vasitəsilə burada yaratdığımız dəyişənlər, belə deyim, göstərdə də istifadə olunur, yoxlada da istifadə olunur, burada başda da istifadə olunur. Siz bir dənə onu dərk eləyin ki, bu quiz sinifi var ya, quiz sinifi. Quiz sinifinə əlavə elədiyiniz S1, S2, S3 suallar sinifinin obyektləridir. Ona görə sən burada yoxladan da istifadə edə bilirsən, göstərdən də istifadə edə bilirsən. Çünki həmin o sual S1-in belə deyək içindəki bir şeydir. S1-in içindəki elementdir. Sən burada əgər o S1 deyil, S2 deyil, məsələn, başqa bir suallar sinifindən bir dənə sual yaradıb əlavə eləsəydin, təbii ki, orada onu istifadə edə bilməyəcəkdin. İndi düşünürsən ki, mən burada suallar, belə deyim, necə deyim, sinifini çağırmamışam və sualların funksiyasını necə istifadə edirəm? Bax, burada sən yazdığın o sual ki var, bu sual gedir self suallara. Self suallar listdir.
Həmin self sualların içərisində nə var? Yaratdığımız S1, S2, S3 var. S1, S2, S3 özlüyündə nədir? Suallar sinifinin obyektləri. Suallar sinifinin obyektlərinin hansı növ funksiyaları var? Məsələn, S1-in nöqtə qoyanda hansı növ funksiyaları var? Nə bilim, yoxla da var, göstər də var, suala da girə bilərik, cavablara da girə bilərik, doğruya da girə bilərik. Fərqi yoxdur, sən bunu quiz sinifinin içərisində istifadə edirsən, yoxsa kənarda istifadə edirsən, yoxsa nə bilim, hər hansısa bir modulun daxilində istifadə edirsən. Əsas odur ki, o obyekti ya yox. O obyekt olduğuna görə də sən onun həmin o obyektin aid olduğu sinifin metodlarını istifadə edə bilirsənmi? Eləyə bilirsən. Göstəri də istifadə elədik, yoxlanı da istifadə elədik. Belə. Aydın oldu bu. Kimin nə sualı var desin. Aydındır mən. Məncə maraqlı proqramdır. Yəni burada biraz dərin inteqrasiya var. Və çətinliyi də var. Bax məsələn mən hər nöqtəyə burada belə deyim, diqqət elədim. Hər nöqtəni sizə izah elədim ki, sizə aydın olsun. Məsələn mən özüm bir tələbə olaraq məsələn empatiya qurdum da ki, mən məsələn bu proqrama baxsam, burada nəyi qarışıq görərəm? Burada hər şey qaydasındadır. Məsələn burada bir problem yoxdur. Məsələn burada bir problem var. Hansı problem? Görürsən ki, bax bu göstər funksiyası nə bilim şeyin daxilindədir. Suallar sinifinin daxilindədir. Bu yoxla funksiyası suallar sinifinin daxilindədir. Bu burada necə istifadə olunur? Baxıram ki, onu istifadə etdiyimiz dəyişən nədir? Sual. O dəyişən hara aiddir? Self suallara. Self sualların içərisində nə var? Həmin o suallar sinifinə aid olmuş obyektlər. Buradan aydın olur ki, əlaqələndirmə var. Və mən S1, S2, S3 obyekti üçün həmin o funksiyaları istifadə edə bildiyimə görə, onlara keçici olaraq sual adını verdiyimə görə, orada da istifadə edə bilərəm. Və inteqrasiyamı bu cür qurmuş oldum. Tay mən burada birin child, birin parent class eləyib bir-birinin daxilinə atmağıma ehtiyac olmadı. Bu şəkildə mən maraqlı proqramımı qurdum. Uzun şəkildə qəşəng bir dənə iş ortaya çıxartdı. Bu da nədir? Demək. Quiz adında bir dənə sinif idi. 42 deyəsən sətr də burada elədik. Deyə bilmirəm düz yazır yoxsa 57-dən başlayır 99-a. Hə, 42 sətr hardasa kodumuz da buradadır. Bu da belə. Bu da aydın oldu. Yəni bir 27 dəqiqədə buna vaxtımız gedib deyəsən. Kimin də sual varsa versin. Yox tələ ki mən. Hə. Proqramımız demək necə işlədir? Bir də deyirəm. Klassı bir sual, cavablar və düzgün cavablarla işləyir. Suallar klası. Bax bu klassımız, suallar klassımız. Bir dənə sualla, o həmin suala aid olan cavablarla və həmin cavablara içərisində bizə lazım olan doğru cavabla işləyir. Quiz klassı isə bütün sualları idarə edir, xalı hesablayır. İstifadəçi sualları bir-bir cavablayacaq. Proqram da sonumuzda nəticəni göstərəcək. Bunu məsələn necə deyim, gələcəkdə daha da çətin işləyə bilərik. Məsələn, buna bir həftə vaxt ayırsınız, 100-200 dənə sual lap əlavə edə bilərsiniz. Bir dənə quiz proqramı istifadə edə bilərsiniz. Nə bilim, zaman limiti əlavə edə bilərsiniz bura. Vaxt, nə qədər vaxt versin bir şey cavablamaq üçün. JSON-dan sualları oxuya bilərsiniz. Yəni sualları JSON data tipinə ata bilərik. İstifadəçi adı və nəticəni saxlaya bilərik hər bir istifadəçi üçün ayrıca. Bu indi bir sadə bir proqramdır. Amma indi JSON modulun falan keçəndən sonra biz onlardan da istifadə edəcəyik. Belə. Bu da aydın oldu. Bəli. Yəni qəşəng şeylər ortaya çıxarmaq olur. Python bizim üçün hər bir imkanı yaradır. İndi bir dənə də istəyirəm nümunə işləyək sizinlə. Burada da klasslarla siyahı metodlarını əlaqələndirək. Bilmirəm, indiyə kimi eləmişikmi, eləməmişikmi, azmaz eləmişik. Məsələn, bir dənə tələbə qrupu adında sinif yaradaq. Bu sinifdə list metodlarını istifadə edəcək. Append, remove, sort, len, clear istifadə edəcək. Yəni istifadəçi tələbələri qrupa əlavə edəcək, siləcək, sıralayacaq və yaxud da baxacaq. Yəni beləsinə bir dənə sadə bir proqram işləyək. Əslində sadə yazırıq, hamısının kod strukturu çətindir. Məna olaraq sadədir, amma kod strukturumuz çətindir. Class 3 tələbə qrupu sinifi yazırıq. Sinifi proqramı.
Bunu da tez bazar çalışaq işləyək. Tələbə qrupu adında bir dənə sinif yaradıram. Sinifdəki hər bir tələbənin təbii ki, nəyi olacaq? Adı olsun. Self ad veririk. Ad. Self tələbələr adında bir dənə sinif yaradıram. Ki, burada sinif deyirəm, list yaradıram. Bu listdə tələbələrimizi yerləşdirəcəyik. Def, indi əlavə et adında bir dənə funksiya yaradıram. Nə əlavə edirik? Adı əlavə edirik. Hara əlavə edirik? Self tələbələrə əlavə edək. Əlaqələndirmənin çalışını həmişə düz edin. Nöqtə qoyuruq. Və list verdiyimizə görə metodlar gəlir. Append metodu ilə adı yazırıq bura. Всё. Bir dənə də aşağı mesaj qoyaq özümüzə ki, print f-string ilə ki, filan məsələn tələbə qrupa əlavə olundu. Qrupa əlavə olundu. Всё, əlavə et funksiyamız hazırdır. İndi bir dənə silmək funksiyası yaradaq ki, tələbəni qrupdan silə bilək. Necə siləcəyik? Birinci şərt veririk təbii ki, if ad in tələbələrin daxilindədirmi? Self tələbələrin təbii ki. Əgər bu vəziyyətdədirsə, self tələbələrdən remove eləyirik. Bizim hansı silmə metodlarımız var? Pop da silmə metodudur, remove da silmə metodudur. Popla silməyə indi nə qədər tələbə əlavə olunub olunmayıb onu bilmirik. Remove-la silək və adı qeyd edək. Remove bilirik ki, elementin özünü daxil eləyirik və o şəkildə həmin elementi siyahıdan silir. Ona görə remove-la silək. Print-də bir dənə təzədən mesaj veririk ki, özümüzə. Filan kəs qrupdan ayrıldı. Yox, atıldı. Ayrılmadı. Belə verək. Else-miz nədir? Təbii ki, beləsinə bir tələbə yoxdur qrupda. Ya da belə verməyək. Belə verək. Bu adda tələbə qrupda yoxdur. Ya da bu addan niyə verək? Məsələn, Vaqif qrupda yoxdur. Belə bir şey. Turan qrupda yoxdur. Nəticəyə odaqlanır. Bu da sil metodudur. Yəni, burada da listin bir metodundan istifadə elədik. Məsələn, siyahını göstərmək üçün bir dənə də def siyahı adında bir dənə funksiya yazaq. Burada heç elə güclü şeydən istifadə eləməyəcəyik. List metodundan enumerate-dən istifadə eləyək. Məsələn, necə? Yəni, drop n verək, səliqəli görünsün. Self ad verirəm. Self ad verirəm. Qrupundakı tələbələr. Qrupun adı olmalıdır. Buradakı adlar fərqlidir. Buradakı adlar bura əlavə olunan tələbələrdir. Bu da qrupumuzun adıdır. İndi nə qədər biz tələbə qrupu yaradacağıq, o söhbət var da. 64, 23, 65, 22 falan filan kimi. Bizdə məsələn universitetdə eləsinə yazılır. Qrup adları. Self ad verək. Qrupundakı tələbələr. Qrupundakı tələbələr qoşa nöqtə qoyaq. Da belə. For i həm də ad verirəm in enumerate. İterasiyamız self tələbələr olsun. Vergül də qoyuram 1. Hər bir qrup üçün onun tələbələrini birdən başlayaraq sıralasın. Səliqəli şəkildə. Print f diksə i və nöqtə qoyaq ad. Bu da siyahı. Belə deyək, tələbələri göstərmək üçün lazım olandır. Bir də nə demişdi? Sort demişdi də, sırala olsun. Self tələbələr nöqtə sort. Fikirləşərsiniz ki, mən bunu sort yazdım, tələbələri sortla qeyd elədim. Listin də içərisində stringlər var. Yəni, hamısı addır da burada. Yəni, ancaq tələbə adlardır. Nəyəm, Turandır, Vaqifdir, Həsəndir və s. Bunları necə sort eləyəcək? Əlifba sırası ilə sort eləyəcək. Simvollara baxacaq. Görəcək hamısı stringdir. Stringlərin əlifba sırası ilə başlayacaq sort eləməyə. Ona görə bir dənə yazırıq ki, tələbələr əlifba
sırası ilə sıralandı. Burada nöqtə qoyuram. Def təmizlə. Qrupu ümumiyyətlə ləğv eləmək istəyirsənsə, self tələbələr adında bir listimizi clear eləyirik. Bilirik ki, clear bütün elementləri silir. Print eləyirsən ki, qrup tamamilə silindi və yaxud da boşaldıldı və s. Bu şəkildə yaza bilərik. Sonra len-dən istifadə edə bilərik. Yəni bunun üçün də say, hər bir qrupda nə qədər tələbə var, məsələn, onların sayına baxa bilərik. Print f-string verək. Qrupda nə veririk? Len self tələbələr qədər, yəni tələbə var. Nə qədərdirsə, məsələn, qrupda 25 tələbə var, qrupda 20 tələbə var və s. Всё. Bu da belə. İndi proqramımızı işləyək. Birinci qrupumuzu yaradırıq. Qrupun adını qeyd edirik. Qrupun adı məsələn, birinci tələbə qrupu sinifini yazırıq. Məsələn, bizim qrupu elə yaratmağa çalışım. 64-23A1. Bizim qrupun adı belədir. 64 bizim ixtisasımızın nömrəsidir, informasiya təhlükəsizliyi. 23 də 2023-cü il olduğumuza görədir. Məsələn, bizdən sonraki kurslar 64-24 gedir. Onlardan sonrakılar 64-25 gedəcək, belə-belə. Bu il daxil olanlar. Məsələn, Vaqifgil 24-dür, amma bilmirəm neçə 24-dür. Onların ixtisas nömrəsinin açığı yadımdan çıxıb. 82-24 yönlərimiz. Hə, 82-24. Məsələn, neçə dənə indi patokda uşaq varsa 25-25, 30-30 bölürlər. A1, A2, A3 olaraq. Onlar da eləsinə müqayisə edirlər. Qrup əlavə et yazıram. Yəni bu qrupa kimi əlavə edəcəm? Bizim qrupdan kimlər var, onları əlavə edeyim. Məsələn, qrup əlavə et. Sən misal qrup əlavə et. Ctrl-C eləyəcəm. Öz qrupumuzun uşaqlarını əlavə edirəm ki, YouTube-da paylaşacağam, məşhur olsunlar. Belə-belə indi bizim qrupdan uşaqlardan əlavə elədik. İndi başlayaq məsələn bunlar üzərindən əməliyyatlar yerinə yetirməyə. Birinci məsələn siyahımızı göstərək. Qrup siyahı adında bir dənə funksiyamız var. Onu çağıraq. Çap eləyək. 64-23A1 qrupundakı tələbələr 1 Elnur, 2 Vüsal, 3 Turan, 4 Kənan, 5 Ayxan. Bu hazır. Bu işlədir. Sonra qrup sıralayaq. Əlifba sırası ilə necə sıralanacaq? Birinci A gələcək, sonra E gələr yəqin ki, sonra K, sonra T, sonra I. Yəqin ki, elə gözləyirəm. Tələbələr əlifba sırası ilə sıralandı. Bircə dəqiqə. Elnur, Vüsal, Turan, Kənan, Ayxan. Bunun. Bircə dəqiqə. Bizim hanı o isə? Self tələbələr sort. Ben o hissəyə baxım. Əlifba sırası ilə sıralandı. Sıralanandan sonra bir dənə də siyahını çap eləyək. Sıralanandan sonra da bir dənə də siyahı çap eləyək. Hə, indi mən dediyim kimi oldu. Çünki biz orada sort vermişik. Sort verəndən sonra siyahını çağırmırıq axı. Bax, normalda siyahımız bu cür idi. Bu çap olundu. Sonra deyirik ki, tələbələr əlifba sırası ilə sıralandı. Əlifba sırası ilə sıralanandan sonra A, E, K, T, V. Mən dediyim kimi çıxdı. Əlifba sırası ilə tələbələri məsələn sıraladım. Bu belə. Sonra qrupdan məsələn silə bilərik. Kimi silək? Burada olan bir şəxsdən məsələn Vüsalı silə bilərik. Sonra təzədən yenə siyahı funksiyasını çağıracaq ki, silinəndən sonra da görək vəziyyəti. Sonra qrupun sayına baxa bilərik. Bizdə məsələn 26 nəfər uşaq var. İndi burada təbii ki, az görünəcək. Sonra da qrupu təmizləyək. Yəni ümumi olaraq qrupu silək və ondan sonra təzədən qrupun sayına baxaq. Bu da belə. Bir də çap eləyək. Birinci olaraq hamısı qrupa əlavə olundu. İkinci olaraq qrupdakı tələbələr siyahı ilə göstərildi əlavə edilmə sırasına görə. Sonra əlifba sırası ilə biz onlara düzdük bu şəkildə əlavə elədik. Sonra Vüsalı qrupdan atdıq. Təzədən siyahıda 4 nəfər qaldı. Yəni əlifba sırası ilə.
Sonra qrupda 4 tələbə var, sayı gördük. Qrup tamamilə silindi və qrupda 0 tələbə var. Bu da belə. Aydın oldu bu proqram. Tamam. Bir sual var, hardasa bir problem falan. Xeyr, müəllim. Tamam. Aydın. Onda belə. Bu gün bu 3 nümunə ilə bitirək dərsimizi. Bir saat məsələn bu 3 nümunəyə, bir də o 5-6 dəqiqəlik funksiyaya getdi. Ən azından təkrar eləmiş olduq. Ən azından inteqrasiyaları gücləndirdik. Klasslar arası, həm klasslardan mövzular arası. Bu şəkildə də bir nümunə işlədik. Yəni siniflərdə mən özüm biraz çox dayanıram ki, sinifləri tam şəkildə başa düşək. Çünki bu vacib önəmli bir dərsdir. Yəni obyekt yönümlü proqramlaşdırma ayrıca bir proqramlaşdırma qolu kimi də buna baxmaq olar. Yəni hər yerdə, hara getsəz istifadə edəcəksiniz siniflərdən siz. İstəyir bu dildə, istəyir başqa dildə. Ona görə bu dərsi yaxşı şəkildə öyrənin. Tam olaraq dərk edin ki, burada nə bilim bu funksiyaları niyə yaradıram, dəyişənləri niyə yaradıram, niyə belə bir siniflər yaradıram da, yəni mən bunu başqa cür necə edə bilərdim falan kimi suallarla qarşılaşmayasınız. Belə. Bir sualınız varsa buyurun deyin. Xeyr, müəllim, yox. Əgər sual yoxsa mən rekordu bağlayıram. Bu günlük bu qədər. Sağ olun, sağlıqla qalın. İnşallah növbəti dərsdə 4-cü gün görüşərik. Orada davam edərik proqramlarımıza.